Hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri, keçmiş Neftçi Baza stadionundan sizləri salamlayırıq. Ümid edək ki, bizi bu görüşdə maraqlı və bol qollu qarşılaşma gözləyəcək. U10 Ligasında Vətən Xan, yəni Respublika Olimpiya Futbol Məktəbi komandasının görüşünü sizlərə təqdim edək. 4-1 final mərhələsinin ilk qarşılaşmasıdır. Vətən meydançanın mərkəzindən topu oyuna daxil edəcək. Hakim indi işarəsini verməzdir. Saatına baxdı. Beləliklə görüş start götürdü. Elə qapıya ilk zərbə və yox, top qapıdan keçmədi. Az qala Vətən futbolçuları hesabı atacaqdı. Bilirsiniz ki, qol tepədə vurulan erkən qol 14-cü saniyəyə təsadüf edib. Bu isə Sabahın U12 komandasının üzvü İlkin Bayramova aiddir. İlkin Bayramov U10 ligasında iştirak edərkən Qarabağın qapısına erkən qol vurmuşdu. Hələ ki onun rekorduna yaxın düşən olmayıb, amma az öncə 4-cü saniyədə az qala Vətənin 30 nömrəli oyuncusu Eldar Hüseynov buna imza atacaqdı. Top meydançanı bəli tərk eləməlidir. Tərk edir. Xan futbolçuları outdan topu oyuna daxil edir. Gəlin komandaların start heyəti ilə tanış olaq. Əvvəlcə ənənəyə sadiq qalaraq qonaq Xandan başlayaq. Respublika Olimpiya Futbol Məktəbinin heyəti. Belə də qapıda bir Emil, təəssüf ki soyadını səsləndirə bilməm, çünki bizə göndərilən heyət onun soyadı göstərilməmişdi. 6 Nasim Məmmədov, 7 Heydər Mustafayev, 8 Əkbər Eyvazov, 10 Elvin Məmmədov, 16 Kənan Gözərov, eyni zamanda komandanın kapitanı, 21 Tima Solulovnik, baş məşqçi Xanış Rızayev. Vətən heyəti belədir. Qapıda 16 Emil Məmməd Rızayev, 11 Ayxan Əliyev, 66 Çingiz Müslümov, 8 Yavuz Quliyev, 44 Eltun Məmmədov, 5 Elcan Qərirli, eyni zamanda kapitandır, 30 Eldar Hüseynov, baş məşqçi Tofiq Hümbətov. Hörmətli futbol azarkeşləri, bildiyiniz kimi Qol TV-nin əsas məqsədi uşaq futboluna dəstək olmaqdır. Əgər siz də Qol TV-yə dəstək olmaq istəyirsinizsə, bunun üçün kanala bəyənərək videonu paylaşaraq, görüş haqqında fikirlərinizi şərh bölməsini yazaraq bizə dəstək ola bilərsiniz. Unutmayın, sizin göstərdiyiniz dəstək ilə Qol TV öz fəaliyyətini davam etdirir. Top Vətəndən meydançanı tərk edir. Tima out atışını yerinə yetirəcək. Qolsuz bərabərlik davam edir. Xatırladım ki, 4-cü saniyədə az qala Eldar Hüseynov hesabı açacaqdır. Hakim görüşü yox, qapçı. Bəli, görüş dayandırılır. İstənilən vəziyyətdən Vətən topu oyuna daxil edəcək. Vətən növbəti hücuma başlaya bilər. İndi hakim görüşü dayandırır. Onun fikrinə görə Əkbər Eyvazov topa əllə toxunmuşdu. İndi cərimə zərbəsindən Vətən topu oyuna daxil edəcək. Topun gerisində kim dayanıb? 30 nömrəli oyuncu Eldar Hüseynov. Görək Eldar Hüseynov belə görürəm ki, birbaşa qapıya zərbə indirəcək. Emil 3 nəfərdən ibarət canlı sət qurdu. İndi hakim də indilərdə işarəsini verməlidir. Eldar da bir qədər məsafə çəkib. Eldar qapıya zərbə və qol! Eldar Hüseynov hesabı açır. 4-cü saniyədə hesabı aça bilməmişdi. İndi isə 4-cü dəqiqədə komandasını hesabda önə çıxarır. Cəlmə zərbəsindən gözlər qola imza atır. Emil topa əli ilə toxunsa da bu heç nəyi dəyişməli. Vətən 1, Xan 0. Bildiyiniz kimi Vətən 8-1 final mərhələsində güclü Qəbələni yarışdan kənarlaşdırmışdı. İlk görüşdə Vətən, yəni öz meydanda Fövqəladə Hallar Nazirliyinin Akademiyasının stadionunda keçirilən görüşdə 5-4 hesabı ilə rəqibini məğlub eləmişdi. İndi Vətən hücumu Elcan bir rəqibini keçməyə çalışırdı və qol! Eldar Hüseynov 2 dəqiqəyə 2 qol vurur, özün və komandasının ikinci qolunu vurur. Elcan burada topu yaxşı gizlətmişdi və bir qədər qarşılıqlı yaranmışdı. Bu qarşılıqdan Eldar maksimum istifadə edir. Qapçı Emil bu topu tuta bilmir. Bundan sonraki dəqiqələrdə Xanın işi bir qədər çətin olacaq. Növbətdə meydançanın mərkəzinə dəvət olunur. Hakim işarəsini verir. Top artıq oyundadır. Bir qədər geriyə çəkilməyin. Vətən irəlidə pressingi var və top meydançanı tərk edir. Mən Xanın heyətində Lewandowski-ni görürəm. Yəni 5 nömrəli oyuncu Əli Heydərli nəzərdə tuturam. İndi
Xan topu oyuna daxil edib, bir qədər qarşılıq yaranmış, az qala Xan buraxılan qollardan birinə əvəzlənib çıxmışdı. Lakin bu baş tutmadı, vətənin növbəti hücumu, görək onlar üçüncü qolu. Xan standart vəziyyətdən topu oynadı daxil, Tima topun gerisində birbaşa qapıya zərbə, qapçı Emil yaxşı oynadı. Xatırladım ki, hər iki qapçının adı Emildir. Hələ ki Emilin biri qapısında iki qol görüb, digər Emil vətənin qapçısı hələ qapısında qol görməyib. Vətən indi hücum qurmağa çalışırdı, bir qədər geriyə çəkilməyə məcbur qaldılar. Yavuz hələ ki top vətəndə qaldı, yox hakim devam edir, burada qayda pozuntusu yoxdur. Yavuz bir rəqibinə keçdi, gözəl ötürdü. İndi hələ ki vətənin hücumu, qapıya zərbə, qapçı topu qaytarır, yox. Top qapıya daxil olmadı, beləliklə vətən bu dəqiqələrdə hücumların sayını bir qədər artırır. Yavuz istiqamətində, Yavuz içəriyə doğru ötürmə, başla qapıya zərbə, zərbə bu qədər də effektli alamadı. Emil topu qüvvətli zərbə ilə irəli vurur və yox, yox, az qala top qapıdan keçəcəkdir. Görüşün əvvəlində mən sizə səhv məlumat vermişdim, komandanın kapitanı və Lewandowski oyuna daxil olur. Əli Heydərli görək komandasına necə kömək edə biləcək. Bəli, sizə səhv məlumat vermişdim, vətənin kapitanı Ayxan Əliyevdir. Mən Elcan Qərirli sizə təqdim etmişdim. İndi Ayxan qapıya zərbə indirəcək, topa yaxınlaşır zərbə, lakin 6 nömrəli müdafiəçi buna imkan vermədi. Nasim Məmmədov topu uzaqlaşdırır, ikinci zərbəsini vətən yerinə yetirəcək. Vətənin 2-0 üstünlüyü devam edir, ikincidən üçüncü gol gələ bilər, çünki vətən standart vəziyyətlərdə çox təhlükəlidir. İndi içəriyə doğru ötürmə, başla qapıya zərbə, Eldar az qala üçüncü golu. Xan hücumu izləyirik, görək Xanın bu hücumu nə ilə nəticələnəcək. İndi Əkbər sol ayağına qapıya yavaş zərbə indirir, top qapıdan aralı keçir, qapçı Emil Tima out atışını yerinə yetirir, Əli istiqamətinə, lakin vətən futbolçuları topu uzaqlaşdırdılar, top yenidən Xanla, Tima top uğrunda mübarizə apardı. Eldar görək vətənin indi, yox Nasim də topu saxlaya bilmədi, vətən indi əks hücum qurmaq üçün əla bir şans vardı, lakin indi Yavuz Timanı keçə bilmədi. Vətən indi Əli rəqibini gözəl ötürmə etdi, lakin bu dəfə də indi qarşılıqlı top itkilər var. Vətən yenidən indi bir qədər riskli ötürmə, qapçı topu qüvvətli zərbə ilə irəli vurur. Xanın hücumu davam edəcək, irəliyə daha bir ötürmə, burada kim var? Heç kim topa toxunmur, qapıdan zərbə ilə Emil topu oyuna daxil edəcək. Görək vətən növbəti hücumunu necə quracaq? İndi müdafiədən çıxmağa çalışırlar, lakin Xanın irəlidə presingi, az qala bu presing öz bəhrəsini verir. İndi qapıya zərbə, Əkbər qapıya zərbə indirmiş, lakin müdafiəçi topun qarşısını kəsdi. Qonaqlar out atışını yerinə yetirəcək, Əkbər Eyvazov topu oyuna daxil edəcək. Vətənin 2-0 üstünlüyü devam edir, içəriyə doğru ötürmə, burada vətən müdafiəsi topu uzaqlaşdırır. Görək vətən sürətli əks zuma çıxa biləcək mi? Yavuz sağda ötürmə gözdür, Yavuz bir qədər geriyə çəkilir. İndi ikili sıxışdırma, Əli rəqibindən topu aldı, Əli hələ ki top əllədir, yox indi top meydançanı tərk edir. Əli out atışını, yox Tima yerinə yetirəcək, Əli ilə elə Əliyə doğru ötürmə, lakin qapıya zərbə indirir, 10 nömrəli oyuncu Elvinin zərbəsidir. Qapçı Əli ilə topu irəli vurur, lakin ötürmə bir qədər yaxşı alınmadı. Əkbər indi Əli, görək vətənin bu hücumu nə ilə, üzrəm xanım bu hücumu nə ilə nəticələnəcək, lakin irəliyə doğru ötürmə, Elcan bir qədər qapıya zərbə, indi qapçı Əli ilə topa toxundu, üçüncüdən zərbə təyin olunacaq. Xatırladım ki, vətən ilk görüşdə, daha doğrusu 8-də 1 final mərhələsinin ilk görüşdə Qəbələni yarışdan kənarlaşdırdı. İlk görüşdə 5-4 qələbə qazandı. Daha sonra Qəbələdə keçirilən görüşlərdə 1-4 qələbə qazandı. Vətən altdan top oyuna daxil, içəriyə doğru ötürmə. Bilirsiniz ki, U10 və U11 liqasında oyundan kənar vəziyyət anlayışı yoxdur. Əgər olsaydı, və yaxud ki, epizod oyundan kənar vəziyyətidir. Qapçıya qədər top gəlib çatdı. İndi bir qədər riskli ötürmə, lakin Əli topa yetişə bilmədi, buna baxmayaraq yox alınmadı. Vətən topu qüvvətli zərbə ilə irəli vurur. Biz artıq öyrəşmiş ki, Xan heyətində Tima out atışlarını yerinə yetirir, necə lazımsa istədiyi nöqtəyə ötürməsini verə bilir. Xan
müdafiədən çıxmağa çalışır. Bəli, indi görək xanın hücumu nə ilə nəticələnir. Zərbə də gol! Gözəl gol izləyirik. Əli Yaqublunun ifasında xan buraxılan qollardan birinin əvəzini çıxır. Əli sağ ayağı ilə uzaq küncə dəqiq nişan alır. Gözəl gol izləyirik. Xan artıq hesabı azaldır. Bundan sonraki dəqiqələrə bizi maraqlı və həyəcanlı görüş gözləyəcək. Çünki bir qapıya oyun getmir. Qarşılıqlı hücumlar şəraitində keçən görüş izləyirik. Keçmiş Neftçi Baza stadionunda ara sıra küləyin səsini eşitdirir. Qapıya zərbə Emil bu dəfə də qola imkan vermədi. Topu qüvvətli zərbə ilə irəli vurur. Meydançanı tərk edir. Vətən qapıdan zərbə ilə topu oyuna daxil edəcək. Xan futbolçuları altdan topu oyuna daxil edirlər. Eldar irəliyə doğrultmə. Nasim qapıya zərbindir qapçı. Yox, qapçı topu əlindən buraxır. Beləliklə Xan 2-0 hesabda geri ola-ola hesabı bərabərləşdirməyi bacarır. Nasim Məmmədov uzaq məsafədən qapıya zərbindir. Top qapçının yanında yerə verərək qapçını çaşdırır. Beləliklə hesab bərabərləşdi. Və vətən mərkəzdən topu oyuna daxil edir. Beləliklə ilk hissə başa çatır. Qısa fasilədən sonra yenidən birlikdəyik. Bir daha bir vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri. U10 Ligasının 4-1 final mərhəsinin ilk görüşü Vətən Xan qarşılaşmasını sizə təqdim edirik. 2-2-lik bərabərlik var. İndi Xanın hücumu Əli. Müdafiəçilər topu meydançadan çıxarırlar. Buna baxmayaraq Xanın hücumu davam edəcək. Əkbər out açışını yerinə yetirir. Görək qapıya zərbə, top qapıdan aralı keçir. Tima standart vəziyyətdən topu oyuna daxil edir. İçəriyə, yox, bu qapıya zərbəyə bənziyirdi. Lakin top meydançanı tərk edir. Amma vətənin futbolçusundan küncdən zərbə Əkbər Xanın növbəti hücumuna başlaya bilər. Hakim işarəsini verir. Əkbər sol ayağı ilə içəriyə doğru ötürmə, lakin heç kim topa toxuna bilmir. Vətən künc zərbəsini yerinə yetirəcək. İndi növbə onları azarkeşlər də vətəndən qol gözləyir. İçəriyə doğru ötürmə. Burada vətən Xan indi futbolçuları topu uzaqlaşdırmağa çalışırlar, amma uzaqlaşdıra bilmirlər. Vətən yenidən hesabda önə keçirir. Elcan qəlibli vətənin üstünlüyünü, daha doğrusu vətənin hesabda önə keçirir. 3-2 vətən irəlidədir. İçəriyə doğru ötürmə. Burada Xan topu uzaqlaşdırmağa çalışır, lakin istədiyi kimi uzaqlaşdıra bilmədi. 5 nömrəli oyuncu Elcan da bu qarşılıqdan maksimum istifadə edərək Xanı növbətdə və meydançanın mərkəzinə dəvət edir. Hesab yenidən vətənin xeyrinə dəyişir. 3-2 vətən öndədir. İndi qol vurmaq növbəsi belə başa düşürəm Xandadır. Qonaqlar out atışını yerinə yetirir. Vətənin 3-2 üstünlüyü davam edir. İndi top hakimə dəyir. Yəqin ki, hakim görüşü, bəli, görüşü dayandırır. Top səhv etmirəmsə vətəndə qalmışdı. Yox, yəqin mən səhv gördüm. İndi hakim topu oyuna daxil edəcək və Xan başlayır. İndi elə birbaşa qapıya zərbə qapçı. Emil yaxşı oynadı. Kənanın zərbəsi idi. Emil bu epizodda komandasını real qoldan xilas elədi. Görüşün super ulduzlarından biri Eldar Hüseynov İndi özünün 3-cü qolunu vura biləcəkmi? Standart vəziyyətdən topu oyuna daxil edir. Görünür birbaşa qapıya zərbə indirir, lakin top qapıdan aralı keçir. Vətən out atışını yerinə yetirdi. İndi yox, hücumun qarşısı alınır. Buna baxmayaraq vətən hələ ki topladı. İndi top itkisinə yol verilir. Əli bu görüşdə bir qolu var. Yox, yenidən vətən topu ələ keçirdi. İndi yox, vətən yenidən Əli, yenə Əli topu rəqibdən aldı. İndi irəliyə doğru ötürmə. Yenidən top itkisi yox. Kənan Gözalov komanda kaptanı bir rəqibini keçdi. Kənan və gol! Hesab yenidən bərabərləşir. Vətən 3, Xan 3. Xan futbolçuları vətəni İləri buraxmırlar, onlar vuran kimi bunlar da vururlar. Hesab bərabərdir. 3-3 komandanın kaptanı komandasını arxası ilə apara bildi. Qolun təkrarına bir daha baxaq və top qapıdan keçir. Vətən meydançanın mərkəzinə dəvət oldu. Birbaşa qapıya zərbə, bu dəfə top qapıdan bir qədər aralı keçdi.
Vətən cərimə zərbəsi yerinə yetirəcək. Səhv etmirəmsə Ayxan Əliyevdir. Komandanın kapitanı topun gerisində 3 nəfərdən ibarət canlı sət qurulub. Emir belə istədi. İndi hakim işarəsini verəcək. Ayxan birbaşa qapıya zərbə, top qapı dirəndəyərək meydançanı tərk edir. Vətən növbət dəfə qola yaxın oldu, lakin top dirəyə dəyərək meydançanı tərk elədi. Xan futbolçuları geridə topu bir-birlərinə ötürürlər, lakin onlar da topu itirdilər. Yenidən Vətən topu itirdi. Xan sürətli hücuma qurba. Bəli, indi Əli rəqibini keçdi. Yox, alınmadı. Əli bu dəfə qapıya zərbə endirə bilmədi. Dərhal da Vətən ileri atılır. 5 nömrəli oyunçu qapıya zərbə endirir. Eldanın zərbəsi topu qapıdan Ayxan istiqamətinə ötürmə. Ayxan topu ileri vurur. Burada kim var? Xan futbolçuları topu qarşılayır. Eldan topuğunda bir bayda parır və topu qapıdan keçir. 17 nömrəli oyunçu Qara Məmmədli bu episodda topu öz qapısına göndərir. Təəssüf, Uşaq Liqasında xoşa gəlməyən hallardan biridir. Mən də istəmirəm ki, hansısa futbolçu topu öz qapısına göndərsin, amma futbolda hər şey olur. Bu dəfə isə Qara Məmmədli Xan mərkəzdən topu oyuna daxildir. Əli irəliyə doğru tümə. Kənan istiqaməti. Kənan hesabı bərabərləşdirə bilər. Yox, top qapıdan azca aralı keçir. Möhtəşəm hücum qurulmuşdu mərkəzdən. Dərhal irəli atırlar, lakin bu dəfə bərabərlik qolu gəlmədi. Top meydançanı tərk edir. Xan alt atışını yerinə yetirəcək. Tima altdan dərhal topu oyuna daxil edir. Oyunda temp bir qədər artır. Bu komandalar Respublika çempionatının mərkəzi regionunda da 2 dəfə bir-birlərindən qarşılaşmışdı. Bunlar 3-cü tura təsadüf etmişdi. Gəlin indi bu hücuma baxaq. Qapçı əlindən topu buraxır, lakin hakim görüşü dayandırır. Bildirir ki, qapçıya qarşı burada köpüdlü var. Qapçı Emil topu qüvvətli zərbə ilə irəli vurur. 3-cü turda Xan Vətənə 4-2 hesabı ilə məğlub elədi. Daha sonra 20-ci turda Vətən Xandan üstün oldu. 3-2 indi qapıya zərbə endirilir. Müdafiəçilər buna imkan vermirlər. Xanın hücumu davam edəcək. Yox, top meydançanı tərk edir. Hörmətli futbol azarkeşləri, bugün və sabah U10 liqasının 4-1 final mərhələsində başqa görüşlər də keçiriləcək. Elə bu görüşdən sonra elə bu meydançada sabah Sumqayıt City-ni qəbul edəcək. Sabahda 2 görüş var. Saat 14:00-da Masallı Uşaq Gənclər İdman Məktəbi mübariz. Sabah elə 13:45-də Nefti Tovuz Turanı qəbul edəcək. Qapıya zərbə. Xatırladım ki, Nefti komandası çempionatdan məğlub olmayan yeganə komandada keçirdiyi bütün görüşlərdə maksimum nəticə göstəriblər. Xatırladım ki, bu komandalar mərkəzi regionunda da qarşılaşmışdılar. Orada 8 komanda playoff-a vəsqə qazandı. Onlardan 5-i isə final mərhələsinə adladı. Bunlar Nefti, Sabah, Xan, Vətən və Mübariz kollektivi idi. Ayxan out atışını yerinə yetirir. Komandanın kapitanı topu oyuna daxil etdi. İndi top qapçı Emilə qədər gəlib çatdı. Emil topu irəli vurur. İrəlidə elə Xan futbolçuları topu uzaqlaşdırır. İndi Eldar qapını yoxladı və Eldar qapını yoxladı və top qapıdan keçdi. Eldar 3-cü qolunu vurur. Komandasının isə 5-ci qolunu. Təkrara baxaq. Eldar Hüseynov topu sinəsində saxladı və qüvvətli zərbə indirdi. Qapçı da irəli çıxmışdı. Top qapıdan keçir. Baxaq və gol. Artıq bundan sonraki dəqiqələrdə Xanın işi bir qədər çətin olacaq. Onlar 2 top vurmalıdır ki, gəlib Vətənə çatsınlar. Amma cavab görüşü var. Cavab görüşündə bilmək olmaz. Xan necə futbol göstərəcək. İndi hələ ki 5-3. İndi baxaq. Yox, alınmadı. Əkbər Vətən topu yenidən aldı. Yox, yenidən top itkisinə yol verildi. Əkbər bir rəqibini keçdi. Yox, keçə bilmədi. Yenidən Vətən sürətli hücum qurmağa çalışırdı. Onlar da top itkisinə yol verir. Müdafiəçi topu qüvvətli zərbə ilə irəli vurur. Qapçı Emil irəli çıxaraq topu ələ keçirir. Hörmətli futbol azarkeşləri, tədricən görüşün sonlarına yaxınlaşırıq. Gəlin görüşdə vurulan qolları bir daha xatırlayaq. Eldar Hüseynov 2 qol vurdu. Daha sonra Xan bir qədər toparlanmağı bacardı. Nasim Məmmədov və Əli Yaqublu hesabı bərabərləşdirdi. Tərəflər fasiləyə bu hesabla yollandılar. İkinci sıradan sonra Elcan komandasının hesabı da
önə çıxardı. Bir qədər sonra kapitan Kənan bərabərlik qolunu vurdu. Görüşün sonlarına yaxın Xan topu bir dəfə öz qapısına göndərdi. Bir dəfə də Elnar baxımlı qolla ayaqda qaldı. 5-3 vətən öndədir. Görüşə əlavə olunmuş vaxtda başa çatdı. Yəqin hakim Xanın hücumu bitirməsini gözür və saatına baxdı. Final fitini səsləndirir. Vətən 5-3 hesabı ilə Xanı məğlub edir. Biz də vətən futbol sevərlərini təbrik edirik. Xana isə cavab görüşündə uğurlar arzu edirik. Hörmətli futbol azarkeşləri, bizə ayrılan vaxt burada başa çatdı. Görüşü sizlər üçün mən Heydər Əliyev şahiddim. Sağ olun, salamat qalın. Gələn görüşlərə dək. Hasan!